Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu fosfordur. Alt başlıqlar ekrandadır. İlk öncə gəlin fosfor elementini ümumi şəkildə bir tanıyaq. Fosfor elementi ilk dəfə 1669-cu ildə Almaniyanın Hamburg əyalətində olan əlkimyacı Brandt tərəfindən kəşf olunur və fosfor nadir elementlərdəndir ki, təbiətdə yalnız bir stabil izotop şəklində mövcuddur, o da fosfor 31-dir yeri gəlmişkən və həmçinin fosforun oksidləşmə dərəcəsini də, dərəcələrini də daha doğrusu burada görürsünüz, müsbət 3, müsbət 5 və mənfi 3 olur. Burada həmişə dediyimiz kimi element özündən daha güclü elektromənfiliyə malik elementlərlə reaksiyaya girdiyi zaman uyğun olaraq müsbət oksidləşmə dərəcələrini göstərir. Çünki elektronlarını həmin elementə verir və müsbət yük əldə edir. Özündən zəif elementlərlə reaksiyaya girdiyi zaman isə elektronları qəbul edir və mənfi 3 oksidləşmə dərəcəsi göstərir. Və bu da niyə mənfi 3 olur? Çünki fosfor 5-ci qrupda yerləşdiyi üçün onun elektron təbəqəsinin 8-ə tamamlanmağı üçün 5-dən 3-ə qədər nə qədər elektron lazımdır? 3 ədəd elektron, onun görə də 3 elektron qəbul edə bilər və 5 elektronun hamısını da itirəndə oksidləşmə dərəcəsinin maksimumu da nə olur? Müsbət 5 olur. Bunları da başa düşmək lazımdır. Yəni, bu müsbətlər itirə bildiyi elektronların sayıdır. Məsələn, müsbət 5 oksidləşmə dərəcəsi göstərirsə, yəni maksimum 5 elektron itirə bilir və bu mənfilər isə ala bildiyi elektronların sayıdır. Məsələn, burada mənfi 3 oksidləşmə dərəcəsi görürsə, deməli, maksimum 3 elektron fosfor qəbul edə bilir. Çünki 5-ci sinə 3 gələndə təbii ki, nə edir? 8 edir və 8 elektron da davamlı konfigurasiyaya uyğun gəlir. İndi isə gəlin davam edək. Burada biz fosfora aid bir infografik yerləşdirmişik. Bu infografikdə maraqlı olan məqamlar birincisi fosforun dövr sistem cədvəlində mövqeyidir. Tapa bilmirsinizsə bu cədvəl sizə kömək edə bilər. Ondan sonra fosfor qeyd edək ki, bərk haldadır. Bunu buradan görə bilirsiniz özünüz. Kimyəvi işarəsini görürsünüz. Bunlarla ətraflı tanış olacaq. Bir də burada fosforun bəzi tətbiq sahələri var. Bunlar bu dəqiqə bizim üçün maraqlı deyil. Çünki qarşıdakı slaytlarda onlardan danışacaq biz ətraflı olaraq. İndi isə bu fosforun həqiqətən dərinliklərinə qədər öyrənilməsi üçün bir xanadı burada biz vermişik. Bizim dövr sistem cədvəlimizdən bir fraqmentdir. Fosfor xanasını yerləşdirmişik bura. Burada nələr görürük? Fosforun sıra nömrəsini görürük. 15, 30 tam 9,7, yəni 31-dir. Nisbat 10 kütləsi oksidləşmə dərəcələri burada da gördüyünüz kimi yenə də mənfi 3-dən müsbət 5-ə qədər dəyişir. Elektronların təbəqələr üzrə paylanması 2-8-5 şəklində. Elmi adı fosforusdur, Azərbaycan dilində adı fosfordur, xarici elektron təbəqəsi 3S2-3P3 ilə qutarır, gördüyünüz kimi bu şəkildə və bu nəyi göstərir, yadımızdan çıxmayıbsa əgər 3-cü dövrüydü, P elementi idi, qrupu neçə idi, bu 2 ilə 3-ü toplayırsınız, qrupu da 5 idi. Bunlar yadınızdan çıxıbsa atomun quruluşu və dövrü qanunun adında video çarxımız sizi gözləyir, qaydıb izləyə bilərsiniz. Və bu nəyi deyir? Bu da deyir ki, fosfor bir qeyri metaldır. İndi isə gəlin sizə bir video məsləhət görüm. Deməli, bu video çarxı bitirdikdən sonra ağ fosfor haqqında bizim bir video çarxımız var. Əgər yorulmasanız, həmin video çarxı izləyin. Eyni şəkildə ağ fosforu və onun kimyəvi xassələrini görəcəksiniz 6 dəqiqə 30 saniyə ərzində. Məsləhətli bir video çarxdır. Gəlin biz davam edək. İlk öncə elektron konfigurasiyası ilə başlayaq fosforun. Bu fosfordur, dediyimiz kimi 15-31, elektronların təbəqələr üzrə paylanması 2-8-5 şəkilindədir. Baxın, 2-8-5-in cəmi neçə eləyir? 15, deməli sıra nömrəsi ilə eyni gəlir. Çünki sıra nömrəsi həm protonların, həm də elektronların sayını göstərirdi. Bunu da yadınıza salırıq bir daha. Və davam edirik. Elektron konfigurasiyasına fikir veririk. Elektronları yerləşdirə-yerləşdirə gəlmişik. Bizim üçün maraqlı olan bu hissədir. 3S2, 3P3, 3D0. Bu dəqiqə bu elementin valentliyi neçə olar? Gəlin müəyyənləşdirək. Baxın, gördüyünüz kimi valentliyi 3-dür. Niyə 3-dür? Çünki valentlik xarici elektron təbəqəsindəki rabitə yaratmağa hazır orbitalların sayı ilə təyin olunur. Burada da 3 ədəd rabitə yaratmağa hazır orbital var. Tək elektronlu orbitallar fikir verirsinizmi? Bunun sayına uyğun olaraq bu dəqiqə fosfor 3 valentli haldadır. İndi biz nəyə bilərik ki, bu 5 valentli hala keçsin? Mümkündür mü? Mümkündür. Niyə? Çünki burada D0 var fikir verirsinizsə. Bu D0 burada da göstərilib. Boş bir 5 xanalı bir hissə var burada. Nəyini edirik? Buradan elektronların birini, bu qırmızı elektronu atırıq bura və belə bir konfigurasiya əldə olunur. Fikir verirsinizsə, indi artıq fosforun valentli imkanı 3-dən qalxdı nəyə? 5-ə. Və öncəki video çax yadınızdadırsa, orada biz azotdan danışanda, öncəki video çaxlardan biri deyək, orada bu hal müşahid oluna bilmirdi. Çünki azotda nə yox idi? Bax, bu D yarım səviyyə burada yox idi. Onu gördə elektronları atmaq üçün yer yox idi və ona görə də valentli imkanını artıra bilmirdi. Bu qədər deyək və davam edək növbəti slaytla.
Bəli, təbiətdə tapılması və alınmasından danışacağıq fosforun. Alınma üsulları gözləsin. Öncə biz təbiətdə tapılması ilə başlayaq. Bu fosfor birləşmələridir. Burada sıralanıblar. Bu da onların adıdır. Yadda saxlamağınız məsləhətdir. Çünki bəzi test tapşırıqlarında soruşulur bu. Kalsiyum 3PO4 2 dəfə, yəni kalsiyum ortofosfat təbii mineralının adı fosforitdir. Kalsiyum ortofosfatla kalsiyum xlorid birlikdə xlor apatit adlanır. Əgər xlorun yerinə flor olsa, olur flor apatit. OH qrupu olsa florun da yerində, bu zamanda olur hidroksi apatit. Bu, bunun, yəni fosforun təbii birləşmələrdir. Qeyd edeyim ki, fosfor aktiv bir qeyri-metal olduğu üçün təbiətdə yalnız birləşmələr şəklində tapılır. Bunu da bilməyiniz faydalıdır. Alınma üsullarına gəlincə, belə bir alınma üsulu var. Baxın, fikir verin, fosforitlərdən almaq üçün, deməli, qum və kömür qarışığının iştirakında qızdırılır və bu zaman kalsiyum silikat, karbon monoksid və fosfor alınır. Fikir verirsə, burada P4 yazılıb. Niyə? Çünki bu ağ fosfordur. İndi biz allotropiyalardan danışacaq. Biz ağ fosfor yazanda P4 yazırıq. Yəni, yazılışda P4 gördünüzsə, deməli, alınmış birləşmə ağ fosfordur və ya reaksiyaya girən birləşmə ağ fosfordur. Davam edirik. Burada kömürlə reduksiyası üçün başqa bir üsul da təklif olunur. Kalsiyum karbid, CO1-də fosfor alınır. Yenə fikir verirsiniz. Bir də başqa bir, burada deməli kalsiyum ortofosfat yenə də qatsofa turşusunun iştirakı ilə turşduz əmələ gətirir və həmin turşduz kömürlə təkrar reduksiya olunur. Bu iki üsul birlikdə yeri gəlmişkən, bax bu iki üsul birlikdə və reaksiyaların nəticəsində yenə də fosfor əldə olunmuş olur. İndi isə dediyim kimi fosforun allotropik şəkil dəyişmələrinə gəlirik. Cədvəl qəliz görünə bilər, amma yetərincə sadə bir cədvəldir. Gəlin yuxarı hissədən başlayaq. Biz burada allotropiyaların adlarını yerləşdirmişik. Baxın, ağ fosfor, qırmızı fosfor və qara fosfor. İndi bilirəm, deyəcəksiniz, bənövşəyi fosfor hanı, bəs fosforun başqa allotropiyaları orta məktəb kitabında bu öyrədilir. Biz də abituriyentlərimizə, şagirdlərimizə bu cür çatdırıq materialı. Əgər həqiqətən də kimyanın dərinliklərini yenmək istəsəniz, bütün sosial media hesablarımız xidmətinizdədir. Oradan əlavə məlumat yetərincə əldə edə bilərsiniz. Biz isə orta məktəb proqramından kənara çıxmamağa çalışırıq. Və bu ağ fosfordur, bu qırmızı fosfor, qara fosfor. Dediyim kimi, yazış formalarına görə P4 yazdığınız zaman başa düşülür ki, bu ağ fosfordur. P yazırsınızsa yalnız bu zaman qırmızı və qara fosfora işarə olunur. Quruluşunda nə fərq var? Quruluşunda çox fərq var əslində. Xüsusilə ağ fosfor çox kəskin fərqlənir. Deməli, siz burada fikir verirsinizsə, ağ fosfor molekulyar bir quruluşdadır. Bu nəyə oxşuyur? Bu tetraedrik bir quruluşdur. Tetraedr nədir? Üzləri bərabər tərəfli üçbucaq olan bir fiqurdur. Təsəvvür edin ki, bu elə bir fiqurdur ki, bunun hansı üzünü yerə qoysanız, bərabər tərəfli üçbucaq yerdə izi qalır. Bu şəkildə bir fiqurdur. Həmin fiqurun təpələrində yerləşir fosfor atomları. Ağ fosfor kimyəvi cəhətdən çox aktivdir. Bunu qeyd eləyəcək. Niyə aktivdir? Bunu burada izah eləmək istəyirəm. Çünki bu bucaq görürsünüz mü burada? Bu bucağın qiyməti dardır. Yəni 60 dərəcəyə yaxın bir bucaq var burada. Və bu bucağın dar olmasa molekulda gərginliyə səbəb olur. Məsələn, biz üzvi kimyada bunu Bayer gərginliyi kimi bir daha yada salacaq. Ümumiyyətlə, molekulda bucaq normal qiymətindən daha aşağı qiymətlərə çəkilirsə, bu zaman molekul daxilində bir gərilmə yaranır və həmin molekulun reaksiyaya girmə qabiliyyəti artır. Baxın, o gərilmədən cüzi şəkildə də olsa qırmızı fosfor molekulunda da müşahidə olunur, amma bir o qədər çox müşahidə olunmadığı üçün qırmızı fosforun aktivliyi ağ fosfordan kəskin şəkildə fərqlənir. Yəni ağ fosfora nisbətən daha passivdir. Qara fosfora gəldiyimiz zaman isə molekullar çox rahat ürəkləri istəyən şəkildə, atomlar çox rahat ürəkləri istəyən şəkildə qəfəsdə yerləşdikləri üçün onlarda heç bir gərginlik yoxdur və kimyəvi aktivliyi də ən aşağıdır. Qeyd eləyək ki, ağ fosfor bunların içində ən aktividir, qırmızı fosfor nisbətən daha az aktivdir və qara fosfor isə daha az aktivdir. Bunu harda görürük? Bunu alovlanma temperaturlarında görürük. Bu istiqamətə getdikcə alovlanma temperaturu yüksəlir. Yəni, ağ fosfor təsəvvür edin ki, 40 dərəcədə, 44 dərəcədə alovlanırsa, digərləri üçün bu temperatur daha yüksəkdir. İndi qoxusuna gəlirik. Qoxusu, bircə ağ fosforun qoxusu var. Sarımsağa bənzər bir iyi verir. Digər iki fosfor allotropiyasının qoxusu yoxdur. Rənginə gəldik. Rəngsizdir ağ fosfor yeri gəlmişkən. Rəngsiz deyəndə əslində, rəngsiz demək nə qədər düzgündür? Videoda özünüz görəcəksiniz, ağımtıl bir rəngdədir. Özünüz onu əyanı görsəniz daha yaxşı. Qırmızı fosfor isə qırmızı qonur rəngli bir maddədir. Kibritlərin ucundadır, yeri gəlmişkən. Ora baxıb qırmızı fosforu yada sala bilərsiniz. Və qrafit rəngində olan isə qara fosfordur. Qrafitin rəngindədir tam olaraq qara fosfor. Bunu da qeyd elədik. Zəhərliyinə gəlincə isə ağ fosfor zəhərlidir. Bəli, özdə çox
keskin zəhərli təsirə malikdir. Qırmızı və qara fosforların isə zəhərli deyil, amma qırmızı fosfor zəhərli deyil deyib onunla belə deyək ehtiyatsız davranmayın. Çünki qırmızı fosfor sürtünmə nəticəsində qismən ağ fosfor əmələ gətirə bilir ki, ağ fosfor da özünüz bildiyiniz kimi zəhərli idi. Ona görə qırmızı fosforlarda ehtiyatlı olmağınız, xüsusilə kibritlərlə ehtiyatlı olmağınız məsləhətdir. Suda həll olmasına gəldiyimiz zaman heç biri suda həll olmur. Bunu görürsünüz, hamısında minus var. Karbon disulfiddə həll olan bir dənə ağ fosfordur. Digər alotropiyalar yenə də karbon disulfiddə həll olmadı. İşıq saçmasına görə yenə bircə ağ fosfor qaranlıqda gecə vaxtı işıq saçır. Yəni burada parlaq bir işıq düşünməyin. Sadəcə belə sayrışan, belə həzin bir göyümtül rəngdə işıqdan danışırıq. Belə bir işıq saçma xüsusiyyəti var ağ fosforun və qırmızı fosfora gələndə işıq saçmır. Yenə də qara fosforda da bu xüsusiyyət yoxdur. Alınması maraqlıdır. Ağ fosfor deməli qırmızı fosfordan alına bilər. Qırmızı fosfor buxarlarını qızdırırsınız və sonra kondensləşdirirsiniz. Bu zaman ağ fosfor əmələ gəlir. Digər fosforlara isə elə ağ fosforun özündən keçirlər. Fikir verin, qırmızı fosfor almaq üçün ağ fosforu oksigensiz şəraitdə 300 dərəcə Selsiyə qədər qızdırırlar. Təzyiq yoxdur, fikir verdinizsə. Amma təzyiq varsa, bura fikir verin, təzyiq altında yazır. Təzyiq varsa isə o keçir artıq olur qara fosfor və temperatur da daha mülayimdir. Fikir verirsinizsə, 200 dərəcə Selsidir. Bu fosforun alotropik modifikasiyaları idi. Cədvəli bir az daha nəzərdən keçirib sonra davam edeyim. İndi isə gəldik fosforun kimyəvi xassələrinə. İlk öncə qeyd edək ki, fosfor oksigenlə və xlorla çox rahat reaksiyaya girir və P2O5 həmçinin P2O3 də əmələ gətirir. Bu oksigen çatışmazlığı və oksigen artıqlığına görədir. Əgər mühitdə oksigen çoxdursa P2O5 əmələ gəlir, mühitdə oksigen azdırsa P2O3 əmələ gəlir. Xlorla P-xlor-5, P-xlor-3 yenə də xlorun azlığına və çoxluğuna görə bu məhsullar fərqlənir. Kükürtlə reaksiyasını gördük. P2S3 birləşməsi əmələ gəldi. Kalsiumla reaksiyasından kalsium-3P2 birləşməsi. Və kalsium fosfidlərimiz su ilə reaksiyaya girdikləri zaman kalsium hidroksid və pH3, yəni fosfin əmələ gətirir. Yenə eyni şəkildə xlorid turşusu ilə də reaksiyasından bu dəfə kalsium-xlor-2, yəni kalsium-xlorid, bir də ki fosfin əmələ gəlir. Fosfin maraqlıdır, çünki fosfinin oksigenlə reaksiyasından P2O5 və su əmələ gəlir. Həmçinin fosfin əsas xassələ olduğu üçün turşularla fosfonium duzlarını əmələ gətirir. Bax, bu cür duzlara deyirlər fosfonium duzları və fosfin parçalanır, fosfora və hidrogenə parçalanır və qeyd edək ki, fosfinin davamlılığı amoniakın davamlılığından daha azdır. NH3 yadınızdadır mı? Azotun hidrogenli birləşməsi. Fosfinin davamlılığı ondan daha azdır. Niyə? Çünki biz bilirik, bunu halogenlərdə də öyrəndik ki, qrup üzrə yuxarıdan aşağıya getdikcə hidrogenli binar birləşmələrinin davamlılığı azalırdı. Məsələn, H-flor ən davamlı idi, H-xlor, H-brom, H-yoda gəldiyimiz zaman artıq davamlılıq get-gedə azalmışdı. Bu da ona analoji olaraq eyni şəkildə baş verir. Və bu kibritin yanma reaksiyasıdır. Burada fosfor var, qırmızı fosfor modifikasiyasında olur. Sonra sürtünmə zamanı ağ fosfora keçir. Bunun haqqında maraqlı bir infografikimiz var. Onunla tanış olarsınız. Burada kalium xloratla fosforun reaksiyasından kalium xlor P2O5 bir də enerji ayrılır. P2O5-də fosforun oksididir bilirsiniz. Ağ rəngdə o kibrit yanarkən tüstü əmələ gəlir. Həmin o tüstünün əsasında P2O5 var. Və bu fosfor haqqında infografikimizdən götürdüyümüz bəzi hissələrdir. Əgər maraqlı olsa oxuyun, çünki dərsdən kənar bir materialdır. Maraqlı olmasa da keçib gedə bilərsiniz videonun bu hissəsini. İndi isə tətbiqindən danışırıq. Qeyd edək ki, hazırda dünya üzrə istehsal olunan fosforun 82% gübrələrin istehsalına, 7% heyvan mənşəli qidaların tərkibinə qatılır. Niyə qatıldığını soruşmayın. Industrial fosfor, yəni sənayədə istifadə olunan fosfor təşkil edir 8% və P4 və onun törəmələri şəklində də istifadə olunur 3% şəklində. Bir başqa statistika belədir. Deməli, fosforun deməli bu daha doğrusu fosforun yox ortofosfat turşusunun belə deyək tətbiq sahələridir. 70% gördüyünüz kimi ortofosfat turşusunun özü şəklində tətbiq olunur. Deməli tioxloridlər şəklində 18%, burada pentasulfidlər şəklində 5%,
Bu bilirəm biraz sizə gəliz gəlir. Red fosfor, yəni qırmızı fosfor şəklində 1% tətbiq olunur və digər tətbiq sahələrdə təşkil edir 4%-ni. Bir də burada natrium duzu şəklində tətbiqi var, o da 2%-dir. Bu şəkildə də fosforun tətbiqlərini gördük və mən əlavə olaraq bir iki cümlə deyim fosforun tətbiqləri haqqında. Fosfor deməli əsasən istifadə olunur kibrit istehsalında, gübrələrdə, qeyd eləyək ki, gördüyünüz kimi gübrələr böyük miqdarda fosfor istifadə edir və fosfordan həmçinin istifadə olunur yandırıcı fosfor bombalarının hazırlanmasında, hərbiddə tüstü pərdələrinin çəkilməsində, yəni bu hərbi hava danlıqları, tankları və sairələri görünməz etmək üçün, onların ətrafına tüstüdən pərdə çəkmək üçün onun məqsədilə istifadə olunur. Bu şəkildə tətbiq sahələri var fosforun. Beləliklə fosfor haqqında olan video çarxımızın da sonuna gəldik. Quiz heç vaxt yaddan çıxmır. Bu videodan sonra quizi işləyirsiniz. Əgər nəticəniz 80%-dən aşağıdırsa, video çarxı qayıdıb bir də izləməyinizi məsləhət görürəm. Və mənim işim burada bitdi. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çarxlarda görüşərik. Hələlik.